Əm. E, Test toplusu 2019 alkanlar mövzusu 30-cu sualla davam edirik. Növbəti bir çıxım məsələsi. Bəli, bu çıxım məsələsi izah elədiyim çıxım məsələlərinin 3-cü tipinə aiddir. Hansı tip idi? İlkin maddə verilir, çıxım verilir, başa deyim, məhsul verilir, çıxım verilir və ilkin maddəni soruşur. Burda nə edirdik? Nə edirdik? Əvvəlcə məsələni oxuyaq. Sadəcə gördüm, o çıxım məsələsi yadıma düşdü, izahım yadıma düşdü. Diqqət fürsə birbaşa ora cəlb elədim. Görək sual nə deyir elə. 15.4 qram tetraxlor metan, CCl4, 15.4 qram ə, tetraxlor metan almaq üçün neçə qram xlorun, neçə qram xlorun metanla reaksiya daxil olduğunu hesablayın. Reaksiyanın praktik çıxımı 80%-dir. Baxın. 3-cü tip çıxım məsələləri izah etmişdim onlara aidd idi. Orda nə edirdik, qayda nə idi? Məhsul və çıxım verilərsə, məhsulu yüzdələyirik. Yəni 100%-ə gətiririk. Yəni bu 15.4 qram, 15.4 qram 80% çıxım olarkən alınır. Bəs əgər 100% çıxım olsaydı, neçə qram alınardı? Bunu tapmalıyıq. X bərabər eləyəcək burada. <coughs> 19,25 qram Cl4. Hesablamağımız, hesablamamız bunun üzərindən gedəcək. E, CH4 + Cl2 CCl4 + HCl Reaksiyanı əmsallaşdırsaq 4 4 Tapdıq ki, 19,25 qram tetraxlormetan neçə qram xlor tələb edir? X qram. Tetraxor metan 154, bura isə əmsal vur MR. Burdan x-ı hesablasaq 35,5 qram xlor eləyəcək. Cavab 35,5 qram xlor eləyəcək. Növbəti sual 251-ci sual. <coughs> Alkan molekulunda neytron sayını verib C H siqmara altında sayını soruşur. Asan bir sualdır. Alkanlar CnH2n+2 formula tabedir. Biz görürük ki alkanın e, bu karbon və hidrogen veribsə, hidrogen neytron vermir. Biraz böyük yazım. Nisbat onun kütlə 1, e, proton sayı 1dirsə, neytron gəlməyəcək. Neytron hesabı karbon hesabından aparılacaq. stein. Burda da hər karbonda 6 neytron var. Biraz böyük yazaq. Nisbət atom kütləsi 12, proton 6, 6. N sayda karbonun 6 neytronu olar. Bərabərdir 12-yə läsək, n = 2 karbon. Tərkibində 2 karbon olan alkan C2H6-dır. Alkanlarda C-H siqma rabitə sayı, hidrogen sayı x = 6 olacaq. Növbəti sual. Bəli. Alkan karbon-karbon sigma rabitə sayı 2 olarsa, proton sayını, proton zəmini hesabla indi. Alkanlarda karbon-karbon sigma rabitə sayı karbon sayından 1 vahid az idi. Ağər bizə verilən şərta baxaq. Karbon-karbon rabitə, sigma rabitə sayı 2dirsə, deməli bu alkanın 3 karbonu olub. Yəni propan imiş. Propan imiş C3H8. Bax, açıq yazıram, baxın. 1 2 3 karbon. 2 sigma rabitə, şərtə uyğun. Bəs propan neçə neytronu olar, e, protonu olar? 3 karbon var. Hər karbonun 6 protonu, plus. 8 hidrogen var, hər hidrogenin 1 protonu. Bu da eləyər 3*6 + 8 o da 8 26 proto. Növbəti sual 257-ci suala baxaq. 20 litr metanın tam yanmasını oksigenlə zənginləşdirilmiş 160 litr hava sərf olunmuşsa, bu hava da oksigenin həcm payını müəyyən edir. Metanı yandıraq və bu 20 litr metanın yanmasına neçə litr oksigen sərf olunur onu tapaq. Görürük ki, reaksiya üzrə 1 litr metana 2 litr oksigen sərf olunur. Deyə bilərsiz ki, bu 22.4-dür, 1 moldur. Bu da e, 44.8-dir. Və mən də burada deyirəm, həcm nisbətlər qanunu var idi. Reaksiya daxil olan qazların həcmlər nisbəti onların kiçik tam ədədlərin nisbəti kimidir. Yəni bir növ əmsal nisbəti kimidir. 1 litr metana 2 litr oksigen sərf olunur. 20 litr metana neçə litr sərf olunur? 1:2 nisbətdən 40 litr. Deməli, oksigenlə zənginləşdirilmiş 160 litr havada 40 litr oksigen var imiş. Burda oksigenin həcm payını hesablayandılar. Pay hesabı necə aparılır? Soruşulan böl ümumi vur 100 faizlə deyirsə. Ə. Soruşulan oksigenin həcm payıdır. Oksigen 40 litrdir. 1 mol 160 vur 100. Bu deyilir 25 faiz. Bəli. Növbəti suala baxaq. Eyni mol miqdarda götürülmüş metan, propan və butan qarışığını yandırdıqda 64 litr karbon qaz alınır. Bu qarışığın ümmi həzmini hesablayım. Eee, bəli. Biz sizə demişdik ki, əgər yanma reaksiyalarında Oksigen, məsələn, şərtində oksigen yoxdursa, tam yanma reaksiyasını yazmağa ehtiyacı yoxdur. Baxın, 257-ci sualda oksigendən söhbət açırdı. Ona görə tam yanma reaksiyasını yazdı. Amma burada oksigendən söhbət açmadığı üçün sxem yazacam hər biri üçün. Metan 1 mol metan 1 mol karbon qazı əmələ gətirər. 1 mol propan karbon sayına görə 3 mol karbon qazı əmələ gətirər və 1 mol butan özündəki karbon sayına görə 4 mol karbon qazı əmələ gətirər. Eyni mol miqdarı dediy üçün hər biri 1 mol, 1 mol deyə bilərəm. E, 64 litr karbon qazı alınıb deyir. 64 litr karbon qazı alındanda litr karbon qazı. Qarışığın ümmi həcmi x litr olur. 1 3 o da 4. Neçə elədik? 8 litr karbon qazı alındısa, qarışığın həcmi 3 litr olub. X bərabərdir burada 24 litr qarışıq olub beləkin vəziyyətdə. Bəli, növbəti suallarla yenə davam eləyəcəyik.